Salam əziz şagirdlər, hörmətli müəllimlər. Talibovun kitabından Sürət zaman gedilən yol mövzusu müəssisənin ardına aid çalışmaların izahına davam edirik. İşə çalışma birdən başladım. Qaydalar haqqında keçən, yəni ki mövzularda danışmışdım, yəni sürət zaman gedilən yol başlanğıcı olan mövzuda qaydalar haqqında danışmışdıq. Burada da təhsilmələrin həlli zamanı qaydaları bir-bir xatırlatmağa -bir çalışaram, xatırladaram daha doğrusu və ən sadə izahlarla izah etməyə çalışacağam. İlk çalışma 1-dən başlayırıq. Ki, görək ilk çalışma 1-də nə yazır? Yazır: "Aralarındakı məsafə 50 kilometr olan iki məntəqədən qarşı-qarşı 2 -qarşı velosipedçi çıxdı və 2 saatdan sonra görüşdülər. Birincinin sürəti 12 kilometr saat olarsa, ikincinin sürətini tapın." Biz bir-birə qarşı-qarşı hərəkət zamanı sürətlər toplanır, vurulur zamana bərabər olur ikisinin birlikdə getdiyi yol. Ümumiyyətlə də belədir ki, gedilən yol zamana bölünür sürət tapılır. Burda əlbəttə qarşı-qarşı hərəkət edirsə 2 sürət var. Sürətlərdən biri məlumdur. Aralarındakı məsafə 50 kilometr. Dəyər bunlar görüşüblərsə deməli 50 kilometrin tamamını getdilər ikisi birlikdə. Deməli getdikləri yol 50 kilometr olacaq. Əbu yolu 2 saatda gediblərsə gedilən yol əlbəttə ki biz 2-yə bölsək sürətlər cəmini tapar. Çünki bir sürət deyil, bir dənə avtomobil ə, getməyib, 2 avtomobil daha doğrusu 1 velosipedçi getməyib, 2 velosipedçidən söz gedir. Deməli biz bölsək sürətlər cəmini taparıq. Bunlardan da birinin sürəti məlumdur 12 və bu cəmdən təki bu böldük sürətlər cəmi tapıldı. Bundan da məlum sürəti çıxsaq 12-ni məhsul sürəti taparıq. 52-yə böləndə 25, 25-dən də 12-ni çıxanda digərinin sürətini tapdıq ki, 13-dür. Bax, bir daha deyirəm. Qayda burada məlum oldu ki, avtomobillərin qarşı-qarşı hərəkət zamanı, söz qarşı-qarşı hərəkət edir. Cedilən yolu zamana bölsək və burdan sürətlər sürətlərdən birini, yəni məlum sürəti çıxsaq, digər sürəti almış olarıq. Bir daha deyirəm qarşı-qarşı hərəkət zamanı avtomobillərin getdiyi yolu zamana bölüb məlum sürəti çıxsaq məhsul sürəti tapmış olarıq. Burada tapdıq ki, nə qədə olduq? 13 kilometr saat sürətlə hərəkət etmiş oldu. Keçiririk 2-yə. İkidə yazılır ki, aralarındakı məsafə 720 kilometr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki avtomobil hərəkətə başladı və 4 saatdan sonra görüşdülər. Avtomobillərdən birinin sürəti 80 kilometr saat olduğunu bilərək digərinin sürətini tapın. Artıq siz videonu dayandıra bilərsiniz və bunu 1-ci qayda uyğun olaraq, yəni birinci çalışmanın sadəcə ədədlər rəqəmlər dəyişikliyi var burada. Aralarındakı məsafə 720 kilometr idi. Yəni görüşüblərsə deməli tamamın gediblər ikisi birlikdə və bu nə, ə, nə qədər vaxtda baş verib? 4 saatda. Demə aralarındakı məsafə 720-ni hamısının getdiklərinə görə olacaq gedilən yol 720 bölünsün zaman 4 çıxılsın məlum sürət 80. Digər sürət bizdən soruşulur. Digərinin sürətini tapaq. 720-ni 4-ə bölsək keç 180. 180-dan 80-i çıxırıq digərinin sürətini tapdıq ki 100 kilometr saat olmuşdur. Bizdən də zaten digərinin sürətini soruşdu ki, bu da B variantında verilmişdir. Keçirik 3-ə. Qütə yazır ki, iki məntəqədən qarşı-qarşı eyni vaxtda iki qatar çıxdı. Birincinin sürəti 50 kilometr saat, ikincinin sürəti 60 kilometr saatdır. Məntəqələr arasındakı məsafə 770 kilometr olarsa, 5 saatdan sonra qatıllar arasındakı məsafə nə qədər olacaq? Deməli, biz nə qədər məsafə qaldığını bilmək üçün aralarındakı məsafədən getdikləri məsafəni çıxmalıyıq. Yəni ikisinin birlikdə getdiyi. İkisinin birlikdə getdiyi məsafəni də tapmaq üçün əlbəttə sürətə sürət zamana vurulur, gedilən yol tapılır. Burada sürətlər cəmi vurulmalıdır, çünki iki sürətdən söz gedir. Deməli 50 ilə 60-ı toplayarıq, vurarıq 5-ə ə bu 110 110.5-ə, 110, 550. Deməli 550 kilometr yol gediblər. Nə qədər getməli idilər? Nə qədər aralığında məsafə vardı? 770 vardı ki, bundan da 550-ni gediblərsə, yerdə nə qədər başlayıb? 550, 500 yazdım. 550-ni gediblərsə, əlbəttə ki, 220 kilometr məsafə qalacaq ki, bu da C variantı. Bunu şəkil çəkməklə istəsəniz həll edə bilərsiniz. Məsələn ki, hər hansı iki məntəqədir, bunlar arasındakı məsafə 720-dir. Birinin sürəti 50, digərinin sürəti buna qarşı gələn 60-dır. Əlbəttə ki, müəyyən müddətdən sonra bunlar arasında məsafə qalacaq. Biri 50 km, hər ikisi 50 kilometr, hər ikisi 5 saat yolda başlasın. 5 saat yolda olub sürətlər cəmlənilir, vurulur zamana tapılır ki, ə, məsələn ki, ayrı-ayrı axıda da tapa bilərsiz ki, birincisi nə qədər yol getdi? Vurduq 5-ə bərabərdir 250. İkincisi nə qədər yol getdi? Vurduq 5-ə, bu da bərabərdir oldu. nə? 300 ümumilikdə 250 bu da 300 550 yol getdi. Nə qədər aralarında məsafə qaldı? Qalan yolda oldu 200 e, 20dən 550-ni çıxdıq bərabərdir 220 kilometr oldu. Yəni e, ümmetlə məsələ həll edərkən məsələni təsəvvür etmək, sanki yaşayırsınız kimi e, təsəvvür etsəniz Gözünüzün önündə canlandıra bilsəniz, məsələn, həll etmək elə də çətin olmayacaq. Və qaydaları ə, bilməniz iş, daha yaxşı olacaq ki, hər biriniz qaydanı bilə bilərsəniz, yəni qaydalardan istifadə edib rahat şəkildə tapa bilərsiz. Keçə növbəti çalışmaya. Növbəti çalışma bizdə aldadıq. 4-dürt yazısı aralığındakı məsafə 840 6 olan A və B şəhərlərindən qarşı-qarşı 2 -qarşı qatar yoladıb çıxdı. 1-ci qatar A şəhərindən 76 kilometr məsafədə olduqda 2-ci qatar 55 kilometr saat sürətlə B-dən çıxdı və onlar 7 saatdan sonra görüşdülər. 1-ci qatarın sürətini tapın. Deməli 1-ci qatar A-dan 76 kilometr məsafə getdikdən sonra ə, ikinci qatar yola düşüb. Deməli, ikisi birlikdə getdikləri yox, aralıqdakı məsafədən 760 km, ə, 76 76 kilometr azdır. Yəni ilk öncə tapırıq ki, bunlar ikisi birlikdə nə qədər yol gedib. 8846-dan çıxarıq 76-nı, yoxsa 76-nı təkbir gedib, tək başına gedib. Biz ə, oradan ə, yəni bunu tənlikləndə həll edirəm. Tənlik olmasa da, yəni tapmağın yollarını deyim. Deməli, ikisi birlikdə gediblər, yəni ikinci yola düşəndən sonra e, gedilən yol ikisinin birlikdə getdiyi yol. 846-dan 76-nı çıxsaq, e, məncə 770 olacaq. 770 kilometr yol getmişlər. 770 kilometr yol gediblər və e, biz bilirik ki, gedilən yolu zamana bölsək və burdan da məlum sürəti çıxsaq digərinin sürətini tapaq. Deməli 770i 2-ci biritə gediblər. Neçə saatda? 7 saata. Bölüdük 7-yə tapaq sürətlər cəmi. Burdan da məlum sürəti 55-i çıxsaq digərinin sürətini tapaq. 770i 7-yə vursaq 110, 110-dan da 55-i çıxırıqsa digərinin sürəti də 55 oldu. Deməli digər, yəni birinci qatarın sürəti də 55 kilometr saat olmuşdur bu qədər. Yəni ə, digər şəkildə necə həll edə bilərdik? Tənlik də qurup həll edə bilərdik, amma ə, buna ehtiyac yoxdur. Daha rahat yolun. Nəyə görə 846-dan 76-nı çıxdıq? Bir daha deyirəm ki, səbəb odur ki, biz ikisinin birlikdə getdiyi yolu bilməliyik. Çünki 76-nı tək başına birinci qatar getmişdi ki, o birgə yola aid deyildi. Onu çıxdıq. Tapdıq ki, ikinci yola düşəndən sonra ikisi birlikdə nə qədər yol gedib. Əkisinin birlikdə getdiyi yolu bildikdən sonra ikisinin birlikdə o yolda olduqları zaman 7-yə böldük və sürəti məlum olanın sürətini çıxdıqdan sonra digərinin sürətini tapmış ol. Arıq. Bu qədər keçək. Növbəti çalışma 5-ə görə 5-də nə yazır? 5-də yazır ki, aralarındakı məsafə 720 kilometr olan iki stansiyadan qarşı-qarşıya iki qatar yola düşdü. Onlar görüşənədək 1-ci qatar 55 km/saat sürətlə hərəkət edərək 330 km getmişdir. 2-ci qatarın sürətini tapın. Deməli, aralarındakı məsafə 720 km olan 2 stansiyada qarşı-qarşı 2 -qarşı qatar yola düşüb. Məlumdur. 1-ci qatar sürəti də məlumdur, 55 km/saatdır və 330 km yol gedib. Yola düşəblərsə Əlbəttə ki, burada biz zamanı tapmalıyıq və ə, zamanı biləndən sonra artıq ikinci qatarın getdiyi yolu da ə, müəyyən edə bilərik. Ona görə də bunu ə, müəyyən etmək üçün də bilirik də birinci qatar 330 gedibsə, 720-dən 330-u birinci qatar gedibsə, ikinci qatar üçün digər, yəni 720-dən 330 çıxar. İlk öncə zamanı tapaq ki, görək nə qədər zaman yolda olublar. 330-u bölərik 55-ə. Yəni gedilən yolu zamana ə, sürətə bölməliyik. Bu da bərabərdir 330-u 55-ə bölsək eləyəcək 6 eləyir də. 6. Deməli 6 saat yolda olublar. Tamam. 6 saat yolda olublar. Birinci qatar ə, 330 gedibsə ümumi 720-dir. Bundan 330-un biri gedibsə digəri nə qədə gedib? Digəri ə, 400 Yox, 390 kilometr gedib 390 kilometr getmiş olacaq. 390 kilometr yolda hər ikisi də eyni vaxtda yola düşdüyünə görə 6 saata gedib 390-ı bölürük 6-ya tapırıq. 39 6-ya bölünəcək 6 dəfə. Biz qalır 65 kilometr saat. Zaten ikincinin sürətini tapdı. Gedilən yolu zamana bölsək sürəti tapırıq. Bu da C variantında göstərilmişdir. Keçiriyi növbəti çalışma 6-ya altında yazın ki, eyni məntəqədən eyni zamanda əks istiqamətdə 2 avtomobil yola düşür və 5 saatdan sonra onlar arasındakı məsafə 680 km olur. Birincinin sürəti 80 km/saat olarsa, ikincinin sürətini tapın. Əks istiqamətdə hərəkət zamanı da eyni qarşı-qarşı hərəkət zamanı o hesablama aparılır, sürətlər cəmlənir, vurulur zamana, bərabər olur ikisinin birlikdə getdiyi yol. Və ya da ikisinin birlikdə getdiyi yol aralarında, yəni ki, eyni nöqtədən yola düşüblərsə, eyni məntəqədən yola düşüblərsə, ikisinin birlikdə getdiyi yol onlar arasındakı məsafəyə bərabər olacaq. Burda bu məsafədə, yəni ikisinin birlikdə getdiyi yolda 680-dir. 680-dirsə, bu bu nöqtədən deyək ki, yola düşüblər və bu neçə saata baş verib, 5 saata baş verir. Biz 685-i 5-ə bölüb sürəti məlum olan sürətin çıxsaq 80-i digərinin sürətini tapaq. Çünki 5-ə bölsək 685-in sürətlər cəmini tapaq. Gedilən yol zamana bölündü sürət tapılır. Burada sürət deyil, sürətlər cəmi iki sürətdir. Və 600 bağışlayın işte, bir az e, yax səliqəli yazaq. 680 bölünsün 5. Sürətlər cəmi çıxlar məlum sürət 80 bərabərdir. 680-i 5-ə bölsək 120 e, 136 eləyir. Yox, 136 eləyir, səhv eləmirəmsə. 136-dan da 80-i çıxsaq, əzizlərinizə zəng gəldi. Səhvimi 136, yəni 136-dan da 80-i çıxsaq, əlbəttə ki 56 eləyəcək. Görək ki cavab var mı 56. Cavab var, D variantında verilib. Deməli düz hesablamışıq. Deməli nəyinirik? Əks istiqamətdə hərəkət zamanında eyni qarşı-qarşı hərəkət zamanı, qarşı -qarşı zamanı hesablama yolu ilə hesabladıq. Aralarındakı məsafə əlbəttə ki, eyni məntəqədən yoladı düşüblərsə, aralarındakı məsafə ikisinin bir yerdə getdiyi yol və ya da ikisinin bir ittə getdiyi yolu tapıb bölürük ikisinin birlikdə yolda olduqları zamana. Buradan da sürəti məlum olan sürətin çıxırıq digərinin sürətini tapıb Davam edək, növbəti çalışma 7. İttifaq ki, aralarındakı məsafə 80 kilometr olan A və B şəhərlərindən eyni istiqamətdə, eyni zamanda 2 avtomobil çıxdı. A-dan çıxan avtomobilin sürəti 90 kilometr/saat, B-dən çıxan avtomobilin sürəti isə 70 kilometr/saatdır. 1-ci avtomobil 2-ciyə B-dən hansı məsafədə çatar? 2-ci buranın silim. Bu artıq eyni istiqamətdə hərəkətdir. Yuxarıda əks istiqamətdə idi. Bu eyni istiqamətdə. Arxadan gələn sürəti əgər ki, çoxdursa, müəyyən bir müddətdən sonra gedib irəlidə olan sürət irəlidə olana çatacaq. 2 dənə məntəqədir. Bu A məntəqəsi olsun, bu da olsun B məntəqəsi. A ilə B arasındakı məsafə yar yazır ki, 80 kilometrdir. 80 kilometrdir. A-dan çıxan sürəti 90-dır, yəni geridən gəlir, B-yə tərəf ə, hərəkət edir. Bədən çıxanın sürəti isə 70-dir. Əlbəttə 90 sürəti olan müəyyən müddətdən sonra gedib e, sürəti az olanına çatacaq. Amma nə qədər vaxta gedib çatacağını tapmaq üçün biz baxırıq ki, hər saatda nə qədər artıq gedir. Yəni 80 kilometr alınma məsafə var. Hər saatda 90 - 70 20 kilometr çox məsafə gedəcək və bu 80 kilometr məsafə müəyyən müddətdən sonra yoxa çıxar. Gedib çatacaq ona. Yəni nə qədər vaxt? 20-20 çox getməklə 80-i 20-yə bölərik, taparıq 4. Yəni bu bir az ibtidai sinif belə deyək, şagird üçün izahdır. Məsələn ki 90-dan hər saat sürət nədir? 1 saatda gedilən yoldur. 90-dan çıxsaq 70-i taparıq ki, 1 saatda 20 kilometr çox gedir. Və hər saatda 20-20 çox getməklə 80 kilometr yolu neçə saata gedib çatacaq? 80-i bölərik 20-yə bərabər deyicək 4 saat. Amma qayda olaraq nə deyir? Qayda olaraq deyir ki, geridən gələn avtomobilin sürəti çox olarsa, nə zaman irəlidə olan avtomobilə çatdığını bilmək üçün, yəni ki, e, nə qədər vaxtdan sonra çatacağını bilmək üçün aralarındakı məsafəni sürətlər fərqinə bölürük. Aralarındakı məsafə 80 bölünsün sürətlər fərqi. 90 - 70 Əlbəttə ki, bu da yuxarıdakı kimidir. Elə 20 * 80 = 1600. Deməli 4 saatdan sonra ə, çatmış olacaq. Amma bizdən neçə saatdan sonra çatacaq demir. Deyir ki, birinci avtomobil ikinciyə B-dən hansı məsafədə çatacaq? B-dən hansı məsafədə? Əlbəttə ki, B-dən hansı məsafədə çatdığını bilmək üçün B-dən çıxan sürəti 70-dir yet, və 4 saat yolda olub. Hər ikisi 4 saat yolda olub zətn. B-dən hansı məsafədə uzaqlaşıbsa ikinci avtomobil, mə o qədər məsafədə gedib çatacaq. Və nəyirik 70-i vururuq 4-ə, 4 saat yoldu olub. Bu da bərabərdir 280 kilometr məsafədə gedib çatmış olacaq birinci, ikinci. Yəni ki, A-dan çıxan, B-dən çıxan o da 280 D variantında verilmişdir. Mənə elə gəlir ki, qaranlıq qalmadı. Yenə də diqqətlə bir daha izləsəniz, ola bilər ki, daha gözəl başa düşəsiniz. 8-ə baxaq görə 8-dən nə yazılır? Yəni ki, A şəhərindən sürəti 90 kilometr saat olan yük maşını yola düşdü. 2 saat sonra A-dan həmin istiqamətdə sürəti 120 kilometr saat olan minik maşını yola düşdü. Minik maşını hərəkətə başladıqdan nəcis saat sonra yük maşınına çatır? A məntaqəsidir bir e, avtomobil üç e, avtomobili yola düşür və deyək ki 2 e, saat yol gedir. Hansı sürətlə gedir bu? 90 kilometr saat sürətlə gedir. 2 saat, əlbəttə ki bu 2 saat ərzində A-dan nə qədər məsafədə uzaqlaşacaq? 180 kilometr uzaqlaşacaq. Bundan sonra bax bu yük maşını yola düşür və onun sürəti 90-dır, dayanmır. Bu anda, yəni ki bu 180 kilometr uzaqlaşdığı anda onun arxasınca ə minik avtomobili yola düşür, onun sürəti 120-dir. Bizdən də soruşulur ki, neçə saatdan sonra çatacaq? Yəni çatacağı zamanı tapmalıyıq. Zamanı tapmaq üçün neçə vaxtdan sonra çatdığını tapmaq üçün nə edirdik? Qaydanı yenə xatırladaq. Aralarındakı məsafəni sürətlər fərqinə bölürük. Aralarındakı məsafə 180 bölünsün sürətlər fərqi, yəni 120 ilə 90-dır sürət, bunların fərqinə edir 30 eləyir də. 180-i 30-a bölsək eləcə 6 saat. Deməli 6 saatdan sonra gedib çatsaq bu da C variantında göstərilmişdir. Tamam, davam edək. Növbəti sual işləmə 9. 9-a yazır ki, saat 8:00-da sürəti 60 km/saat olan yük maşını yola düşdü. Saat 10:00-da onun arxası ilə sürəti 120 kilometr saat olan minik maşını yola düşdü. Üç maşını hərəkətə başladıqdan neçə saat sonra minik maşını ona çatar? Eyni olaraq demək olar ki 8-ə kimidir. Sadəcə ilk öncə 8:00-da yola düşüb ona qədər gedilən yol neçə saat eləyir? Yəni ondan çıxarıq 8-i bərabərdir 2 saat. Demə 2 saat yolda olub Hər hansı bir məntəqədən yola düşdü, bu 2 saat yolda oldu, getdi hər arasa çatacaq. Hansı sürətlə gedir? 60-dan. 2 saata, əlbəttə 120 gedəcək. Sonra bunun arxasınca, yəni bu dayanmır, gedir. 60-dan gedir. Arxasınca 120-nı gələn bir avtomobil yola düşdü. Və deyir ki, neçə saatdan sonra çatacaq? Hə, bunu necə edirik? Yenidə qayda olaraq aralarındakı məsafəni sürətlər fərqinə bölərik. Yəni 120-ni ölürüş sürətlər fərqi 120 - 60 bu da bərabərdir 120 60-a böl 2 saatdan sonra deməli minik maşını ona ona çatır neçə saatdan sonra çatır 2 saatdan sonra mən deyirəm ki ə, qaranlıq qalmadı biraz nəyə görə işləmir bu sayım biraz şey aşağı çox düşdik atsın Aha. Onda görəy nə yazır? Onda yazır ki sürət e, sayın. Sürət sayın. Aha. Sürəti e, onda yazır ki sürəti 70 km/saat və 90 km/saat olan iki avtomobil eyni məntəqədən eyni zamanda yola düşdü. 2 saatdan sonra onlar arasındakı məsafə ən az neçə kilometr olar. Və burada eyni e, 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 məntəqədən yola düşüblər, amma bizə əks istiqamətə getdikləri və ya hələ eyni istiqamətə getdiklərin məlum deyil. Əlbəttə ki, özümüz belə şurud olaraq düşünsək, əgər ki əks istiqamətə gedirlərsə, bunlar arasını getdikcə məsafə çoxalacaqdır. Yəni e, məsələn 1 saatda deyək ki, sürətlər 90, 70 isə 1 saatda 160 olacaq bunlar arasında məsafə. Düzdürmü? Yox, əgər ki bunları eyni istiqamətə göndərsək, biri 1 saatda 90 gedəcək, digəri də 70 gedəcək də sürəti az olan. Əlbəttə bunlar arasında məsafə nə olar? Sadəcə 90-ın 70-in fərqi 190 kilometr yol gedədir. Biri 70, 20 yol. Deməli ən az olması üçün nəyin əməlişik biz bunları eyni istiqamətə yola, yola salmalıyıq. Yəni ki ə, artıq ən az deyirsə nə qədər olacaq? Yəni ə, eyni istiqamət götürməliyik. Eyni istiqamətə hərəkət kimi götürməliyik. Əgər ən çox desəydi, o zaman biz bunları nə edərdik? Əks ək istiqamətlərə göndərmiş olardıq. Tamam, o zaman nə edərik? Deyək ki, 2 saatdan sonra bunlar arasındakı məsafə nə qədər olacaq? 1 saatda, yəni eyni istiqamətə hərəkət edirlərsə, 1 saatda bunlar arasında yaranan məsafə onların sürətlər fərqinə bərabərdir. Yəni ki, 90 - 70-ə Bu da 1 saatsa. Bunu neynəyəri 2 saata vursaq, yəni 2-yə vursaq, bu da bərabər deyəcək. 90-dan 70 çıxa 20. 20-ni 2-yə vursaq 40 kilometr. Deməli, bunlar arasında 40 kilometr məsafə. Mən biraz qısa yazıram, yəni siz belə deyək ki, 1 saata onların sürətlər fərqini taparsınız. Məsələn deyək ki, fərq eləmiyəcək, tapdınız 20. Bu 1 saata onlar arasındakı yaranan məsafə olar sürətlər fərqi. 20-ni vursaq 2-yə gəldə 40 olacaq. Yəni heç bir e, dəyişiklik olmur nəticədə. Bu qədər keçək 11-ə görə 11-də nə yazır? 11-də yazır ki, sürətləri 80 km/saat və 100 km/saat olan iki maşın eyni məntəqədən eyni zamanda yola düşdü. 15 dəqiqədən sonra onlar arasında məsafə ən az neçə kilometr olar? Hə, 15 dəqiqədən sonra ən az nə qədər olacaq? Biz artıq burada ən gözəli nə deməlik, tənasüb qura bilərik işte. də. Çünki birinin, hər birinin 15 dəqiqəyə getdiyi e, yolu taparıq. Ondan sonra bunların getdiyi yolların fərqi bizə lazımdır ki, görək nə qədər irəlidədir. 80 e, kilometr saat nə demək? Yəni ki, 1 saatda 80 kilometr gedir. Yəni 60 ilə e, 60 dəqiqədə, yəni 1 saatımız 60, yəni 60 dəqiqəyə 80 gedirsə, bizə lazım ki, 15 dəqiqəyə görək nə qədə gedir. 15 dəqiqəyə Əlbəttə ki, x gedəcək. 60-dan 15-i ixtisar apara bilərik. Qalacaq burada 1, burada da qalacaq neçə? 4 qalacaq. O cümlədən 4-lə də 80-i ixtisar apara bilərik. Burada 1, burada da 20 qalacaq. Deməli, 1-i x-ə vurarıq, eləcək x = neçə? 1 də 20-yə vurarıq, elə 20. Deməli, 20 kilometr yol getmiş olacaq 15 dəqiqə ərzində. İkincisi, e, yenə də 1 saatı 60 100 kilometr gedirsə, yəni 60 dəqiqədir, 1 saat. 60 dəqiqə 100 kilometr gedirsə, bəs 15 dəqiqə nə qədər gedəcək tapmaq üçün? Yenə də bunları ixtisar aparsaq, burada 1, burada 4, 4-lə də, də 100-ü ixtisar aparsaq, burada qalacaq 1, burada qalacaq 25. X-də bərabər olacaq neçə 25-ə? Deməli, 1 15 dəqiqəyə 20 kilometr, digərdə 25 kilometr yol gedəcək. Eyni istiqamətə gedirlər. Sadəcə bu 20 gedib arxadadır, digərdə 25 gedib. Bunlar arasındakı məsafə nə qədər olacaq? Əlbəttə, böyükdən kiçis, 25-dən çıxarıq 20-ni, bu da bərabərdir, yəni getdikləri yolların fərqi qədər məsafə olacaq. Bu da olacaq neçə? 5. Bu cavab B variantında verilib. Çünki yenə də nəyə görə eyni istiqamətə göndərdik? Ən az istədi bizdən. Təəssüflə olmasaydı olmazdımı? Bəli, o olardı. Digər şəkillərdə də daha ə, sadə şəkillərdə izah eləyə bilərik, amma biz tənasubu keçmişik, tənasubu keçmişiksə nəyin eləməliyik? Tətbiq eləməyi də bacarmalıyıq. O səbəbdən də çalışaq ki, ə, tətbiq eləməyi də bacaraq. Hansılim? Davam edəc növbəti çalışma. 12. 12-də yazır ki, sürəti 15 km/saat və 18 km/saat olan 2 atlı eyni məntəqədən eyni zamanda yola düşdü. 20 dəqiqədən sonra onlar arasındakı məsafə ən çox neçə kilometr olar? Bizim elə ki bu 20 dəqiqə onların getdiyi yolları işimiz yoxdur. Deməli biz ən çox deyirsə biz bunları nə edirik? Yəni yaddan çıxartmırıq, əks istiqamətlərə göndəririk adəsi bir məsafədən əks istiqamətlərə göndərəcək və bu 20 dəqiqə ərzində bunlar arasındakı məsafə bunların ikisinin birlikdə getdiyi yol, yəni ki, sürətlər cəminə bərabər olacaq. Amma ən az deyəndə sürətlər fərqi edən getdikləri yolların fərqi e, tapılırdı. Burada isə getdiklərin yolların cəmi. İlk öncə e, sürəti 15 kilometr saat olan 20 dəqiqə nə qədər gedir? Yəni saat 1.2 60 dəqiqədir. O 60 dəqiqə 15 kilometr gedibsə 20 dəqiqə nə qədə gedəcək? Deyir ki, x. 60-la 20-ni ixtisar aparsaq 1 3. 3-lə də 15-i ixtisar aparsaq qalacaq 1 5. Tamam, x bərabərdi nə şey eləyəcək? x bərabərdi 5 olacaq. 1 e, vurduq x-ə, çarpaz olaraq 1-i də 5-ə vurduq. Deməli, 1-inci 20 dəqiqə 5 kilometr yol gedəcək. 5 kilometr. Deyək ki, bu oldu 5 kilometr. Digəri 18 gedir 60 dəqiqə, yəni 1 saata 18 gedir. Bəs 20 dəqiqəyə nə qədər gedəcək? Bilmirik. Bunu yenə də ixtisar aparsaq, qalacaq 1 3. 3-dən 18-ə ixtisar getdi. 1 qaldı 6. Deməli, bu gedəcək nəcə? X bərabərdir 6. Deməli, digəri də 6 kilometr yol gedəcək. Bu oldu 6 kilometr. Ümumi istənəc kilometr. Bunlar arasında nə qədər neçə kilometr məsafə oldu? 5 + yəni sürətlər cəmi oldu. E, getdikləri yolların cəmi 5 e, + 6 bərabərdir eləcə neçə? 11 kilometr məsafə olacaq ki, bu da C variantında verilib. Bu səhifə üzrə sonuncu çalışma burda dayandıracağam. Sadəcə video izahı növbəti, çalışma növbəti video izahda olacaq izləməyə davam edəyirsiz. Yazı ki, e, sürətləri 60 km/saat və 80 km/saat olan iki yük maşını eyni məntəqədən eyni zamanda yola düşdü. 3 saatdan sonra onlar arasındakı məsafə ən çox neçə kilometr olar? Artıq saatdır, də dəqiqə deyil. Biz tənasüb qurmağa ehtiyac yoxdur. Nə edirik? 1 saatda bunlar arasındakı yaranan məsafəni, yəni ən çox istəyirsə, yəni sürətlər cəmlənir, yəni 1 saatda getdikləri yol cəmlənir, vurulur 3-ə. Çünki əks istiqamətlərə yola salırıqsa, sürətlər cəmlənir. Yəni ki, 60 + 80 = 1 saatda bunlar arasında yaranan məsafə, yəni sürətlər cəminə bərabər olacaq ki, bu verir 140. 140 3 saatda nə qədər olacaq? 140-ı vururuq 3-ə, bu da bərabərdir 420 eləcək. 420. Deməli, 3 saatdan sonra bunlar arasındakı məsafə 420 olacaq ki, yəqin ki, e, burada A variantında cavab verilmişdir. Bu qədər. Video izahımı e, burada hələlik dayandırıram. Növbəti video izahları izləməyə davam eləyin və ən sadə izahların qarşınızda olacaq. Hələlik sağ olun.